Hər vaxtınız xeyir olsun mənim dəyərli sevimli abunəçilərim, izləyicilərim və xüsusilə də balıqlar bürcünən olanlar, çünki bu videom şəxsən sizlərə həsr olunub. Bu e, irəlidəki dəqiqələr şahsan sizlər üçün də mənim tərəfimdən. E, buyurub doya doya halallıqla dinləyə bilərsiniz. Hı -hı. Gördüyünüz kimi kartlar açıqdır. Çünki bir neçə dəqiqə öncə rus dilində çəkmişəm bu videonu. O izdən artıq kartları yığışdırmadan sizlər üçündə bunu izah eləmə fikrinə, yəni ki, izah edirəm. Və izaha başlamadan öncə sizlərə dərin təşəkkürlərümü bildirmək istəyirəm. Uzun müddət mənimlə, mənim kanalıma abunə olub mənimlə bu neçə illər bəri mənimdə olan abunəçilərim, böyük-böyük təşəkkürlər sizlərə. Dünyaca təşəkkürlər. Və sevgilə eee kanalıma yeni gəlmiş və yaxud da ki bu illərdə hər zaman mənim kanalımı izləmiş amma abunə olmağa qorxan izləyicilərim. Sizlərə də təşəkkürlər və ümid edirəm ki bir gün sizlər də kömünə insaf düşəcək və mənim kanalıma abunə olacaqsınız. Mən buna inanırım çünki sizin sevgənizi, sizin eee xeyirxah ürəyinizi mən burdan bura hiss eləyirəm. Eee və eee Əlbəttəki bəyənən, basanlar, like basanlar, komment, yorum yazanlar, onlara da əlavə ekstra bir təşəkkür, çünki zəhmət çəkirlər, zəhməti itirmək olmaz, zəhməti mütləq dəyərləndirmək lazımdır. Hər birinizə təşəkkürlər. İndi isə keçək kartlarımıza. Baxaq görək nə deyir. Mən sizə gözəl bir, super bir şey deyə bilərəm ki, e, balıqlar sizi bu ay gözəl, möhtəşəm bir şeylər gözləyir, çox gözəl şeylər gözləyir. Aman kaçırmayın sona kadar dinleyin. Ee, aynı evvelinde size su bürcünden olan yani o da sizin kimi su bürcünden olan bir e, adam erkek kavaler sevgili ne bileyim cengaver size doğru gelir əqrəb bürcündən bəli əqrəb bürcündən birisi size sevgisiyle gelir və sizdə bir e, pozitiv görür gəlir. Sizdə bir cəlbedicilik görür gəlir. Sizdən bir xeyir görür gəlir. Sizdən bir şey almaq üçün gəlir. Qəlbinizi mi, pulunuzu mu, imkan şəraitinizi mi? Bilmirəm nəyinizi. Axır ki, sizdə bir potensialı görüb sizə doğru gəlir. İlk baxışda sevgisi ilə gəlir, amma sonrasında o sizinlə qalacaqma, qalmayacaqma? onu. Yəni kartlara baxınca sizi uğurlar gözləyir, amma bu uğurun içərisində o əqrəb də varmı, yoxmu, orası bəlli deyil. Çünki sonrakı kartlarda həmin o əqrəbi mən görmürəm. Ee, yeni bir başlanğıc başlayacaqsınız və yaxud da ki, başladığınız bir şeyi bir az inkişaf elətdirməyə başlayacaqsınız. Bu təhsildə ola bilər, bu işdə ola bilər. Əgər sizlərin ürəyində, qəlbində bir narahatçılığınız, bir ağrılarınız, bir e, yəni bir sızıntılarınız varsa Lütfən məalucə eləttirin. Çünki ayın ikinci yarısı sizin üçün ilə bir möhtəşəm həyat gəlir ki, onun dadını doyalıyı -doya çıxartmaqdan ötrü ağırlıq ürəklə olmayacaq. O izdən gedin, nə məalucəniz var, əməliyyatınız var, nə dərman alasınız, neyinsənsə hamısını gedin. Eləyin ayın birinci hissəsindəki ikinci hissəyə belə gözəl, gü gümra, birinci deyirlər, sağlam, sağalmış bir ürəklə başlamış olasınız. Yok eğer, yani ben istemiyorum ki sizlerden kimse üreğe ağrılmış olsun ama diye ki böyle bir probleminiz yoktu. Çok güzel, əla, super Yani fiziki olarak bir ürək probleminiz yoktu. O zaman sizi bir başka bir üreğe ağrısı gözlüyor. Sevgi tarafından üreğe ağrısı gözlüyor. Ha o üreğe ağırsın, size bu əqrəb mi verecek? Ha ya bir başkası mı verecek? Hı, orasını yaşayıp siz göreceksiniz. Veyahut da ki, ə e, şəxsi baxımda bunu qurcalayıb kim olduğunu tapa bilərik. Bu ümuma baxanda. Eee, sizin sizin hmm, bir çevrə, yeni bir çevrə, yeni bir tanışlıq, yeni bir iş, yeni bir başlanğıc gözlüyür. E, təkcə iş mənasında yox, belə deyək ki, eee, bir dostlarınız, çevrəniz artacaq deyək ki, onlarda zə vaxt keçirmə, zaman keçirmə olacaq bir biriləri bir bir qrup insanla, e, deyək ki, bir kommunikasiyaya, bir girişə e, gələcəksiniz. Necə deyirlər ona qarşı Azərbaycanca, yəni bir əlaqəyə, kontakta girməş olacaqsınız. E, sizə ola bilər bu yaxşı gələcək. Amma əlbəttə ki, biraz bu ür ürək ağrılarının hardan gəldiyin fər fərqi yoxdur. Bu, ürək ağrılarının və biraz da aşırı yüklənmələrin sizə biraz necə deyirlər? E, yorğunluğu olacaq, stressi, depressiyası olacaq, biraz ağırlıq olacaq. Ona görə də mütləq dincəlməniz. Əgər məlaca alacaqsansa, yenə də məlacanı ev şəraitində dincəlmüş formada almanız lazımdır ki, yenə dediyim kimi, gələcəkdə sizi gözləyəcək super gözəl bir yaşayışın dadına doya-doya çıxarda biləsiniz. Hə olan qalan neqativlər nə idisə hamısını dedik. İndi hazırsınız pozitivlərə? Sizə burada 1 2 3 4 5 6 dənə böyük arxandan olan kart çıxıb. Hə, hamısı da dalba-dalğa gəlir, ard-arda gəlir. Bunu inan ki, axtarım mən, gətirəm, gəlim desəm belə gəl çıxmazdı. Yəni istəsən ki, gətirib düzərsən bucaq alınmaz. Qarışdırdım kartları, qismətinizə, bəxtinizə çıxdı. Hansı kartlardır? dünya kartı. Dünyanız değişecek, hayatınız değişecek, dünyaya bakışınız değişecek, çevreniz değişecek, işiniz, mi, tersiliniz mi, sevgiliniz mi, aileniz mi, e, eviniz mi? Neyse bir şeyleriniz mutlaka değişecek. Bir veya iki ya üç bir şey değişecek. Demirem tamamen sıfırdan A'dan Z'ye her şeyiniz değişecek. Ama göze görünecek biraz şeyleriniz değişecek. eee ilişki, sevgi, aşk, məşk, axtaran, arayan balıqlarımız. Sizə də şad xəbərim var. Var, bol-bolu sevgiləriniz var. Hadi qullanın, hadi istifadə edin, gəzin, tozun. Amma normada başınız gecəllənməsin. Çünki bu işin içində bir şeytan var. Bu işin içində bir, eee, iblis var. İblisdən də xeyir gəlməz, bilirsiniz. Hə, başdolandırə bilər, gözü boyuya bilər ə məvqeatı əyləncə və sevinc gətirə bilər, amma bu işin sonu yoxdur. İnsanları sevindirən tək güvə Allahdır, bilirsəniz. Əm Ardıcənə görə imperatritsa kartı, ardınca gəlir stabillik, ardınca gəlir güc kartı, ondan sonra günəş kartı. Ax ah, nə gözəl, əla. Imperatritsa kartı odur məktəbinizin yanınızda. Ya var, ya da olacaq. Belə bir gözəl bir möhtəşəm bir qadın olacaq sizə yardım edəcək. Fərq yoxdur bu videoya kim baxır. Qadın baxır, kişi baxır, fərq eləməz. İkilər baxırsa, erkəklər baxırsa, o zaman yanınızda gözəl bir partnyorunuz, həyat yoldaşınız, sevgiləniz olacaq. Ha yox, əgər qadınlar baxırsa, demək bir sizə dəstək olacaq bir ananız, bacınız, rəfiqəniz, xalanız, nə bilim hər kimsə birisi olacaq sizə dəstək olacaq sizə, öbürkləndirəcək. Bunlar da yoxdusa, ay tək bu dünyada tək təbə təksiniz, o zaman özünüz kraliça kəməri bir həyata başlayacaqsınız. Kraliça olacaqsınız. Ə özünüz öz ayağınız üzərində ailənizi quracaqsınız, ailə sahib olacaqsınız, öz evladınız olacaq. Ha, ya deyirsiz, bir ayın kəsindən bütün bir həyat oldu. Yox, kimisində uşaq olacaq, kimisə ailə quracaq, kimisə inşallah. Cav kimisə əli ipə çatacaq, rəngənləşəcək. E, kimisə kimdən isə bir yaxşı bir qadından E, güclü bir qadına dəstək alacaq. Yəni hər kəs də fərqli-fərqlidir. Mən bu dediklərim hamısı cümlə bir nəfərə aidd deyil. Burda böyük bir kütləyə aidddir. Hər kəs özünün aidd hissənə olan hissənə götürsün və yaxud da ki, götürməsə də zaten qismət qədər onu sizə yaşatacaq. Davulçudan gəlin. Stabillik. Of, oh, əliniz necə çatdı? Çıxart dadını. Əlindən alana olmayacaq. Yavaş-yavaş, yavaş-yavaş dadını çıxart. Hiç yere kaçmadan, hiç yere talasmadan. Elinizde de. Böyle. Yavaş yavaş da adını çıkartırsınız. Kader, gizmet, bakır. Şükür deyirsiniz. Allah'ım sana çok şükür deyirsiniz. Ne güzeldi. bu günümə çok şükür deyirsiniz. Allah sizi biraz da mükafatlandırır. Biraz da güçlendirir. Kimisini pul taraftan, kimisini sevgi taraftan, kimisini aile taraftan, kimisini işinden. Yani her bir taraftan, bir yerden bir güçlenirsiniz. Ve bu güçlülük de size ee, eledir ki keçici bir şey deyil, qalıcı bir şey olacaq. Nəsə bir sağlam bir yerə ilişəcəksiniz. Yəni ilişəcəksiniz deməli, sağlam bir iş tapacaqsınız, sağlam bir ailə tapacaqsınız, sağlam bir ilişki tapacaqsınız, münasibət tapacaqsınız, dost tapacaqsınız. Nə bilmirəm, nəsə bir şey, yəni, e, hətta burada ürəy ağlayanlar var ya, deyirəm, sadəcə onlarda sağlamlığa qovuşmasa olacaq, ürəyini sağlamlaşdıracaq. Yəni, belə bir şey də ola bilər. Bələdə bir şey. Ardınca nə gəlir? Günəş, uğur, qələbə, sevinç, xoşbəxtlik. Oğlan, oğlan evladı uğur hər bir şeydə yəni istədiyiniz bir şeydir çox yani gözəl bir şey və oğlan uşağının olmağı sizə bəzilərinizin oğlu olacaq əgər həyat yoldaşınızı sevirsiniz kimsə və özünüz hamilə isəniz oğlan evladı qucağınıza alacaqsınız ha yox əgər hələ hamilə deyilsənsə düşünürsünüzsə ay kaş bir oğlum olsaydı deyirsənizsə Bəli, o uşağa hamilə qalacaqsınız, oğlan uşaqdır. Çünki 2 dənə kart bir-birinə gəlir və xəbərin də ay sonuna qədər eşidəcəksiniz. Yəni xəbəriniz olacaq, o bir ayə qalmayacaq. Keçdik nəyə? Keçdik runallarımıza. Runallarımız da bir-birindən gözəl düzülmür sanki incikiva burda. Balıqları sevindirməkdə ötrə. Burada necə deyirlər, yarış gedir, kim daha çox sevindirəcək deyir. Kim sevindirəcək? Anuz şans gəlir gəlir amma döyürü qapını aç qapını şansını istifadə eləməsən o zaman vaxtın öküs amma belə çıxır ki bu dəfəki şansınız desəsən belə köklü kösövrü gəlir də elə boş-boşuna istifadə eləməsən də mən gedirəm deyən şanslardan deyil çünki dalaca gözəl kartlar gəlir o deməkdir ki yəssiz şansı buraxmayacaqsınız ya da şanssızlıq buraxmayacaq e, inquz gəlir nə gəlir inquz pul var dövlət gəlir qazanc vərəsəlik nə bilim ev Qorbaq, a kimlə istirdi axır ki? Borclarını borcunu qaytaracaq. Bankdan pul götürmək istəyirsə bankdan pula gələcək. İşində ekstra pul alana işçidən alacaq. Ay nə bilmirmi deyək ki, tanışından, qohumundan kimsə gətirib nəsa pul verəcək. Babası, nənəsi, qayınanası, qayınatası, hər kimsə axır ki bir pul gələcək, əlinizə pul gələcək. Sevinə bilərsiniz. Ya da ki, deyək ki qağız pul formasında deyil, F formasında verəcək, maşın formasında verəcək. Gəlir də hərdan baxsan, yəni ara pop çevirsən puldur, yəni. Və daqas. Bəli. Yeni bir başlanğıc. Yeni evdəmi? Yeni maşında, amma yeni işdəmi? Yeni ailədəmi? Yoxsa yeni pulların içindəmi? Sizə bağlı. Başlayın gözəl həyatınıza. Hə. Onun da öncədə da bir dənə də da maraqlı bir şey gəlir. Hər də bir şeydir. Burda bir şey, amma bu da maraqlı bir şeydir. Deyək ki, bir çox problemlərinizi yavaş-yavaş həll edirsiniz. Bir çox sahələrdən mükəmməlləndiniz. Amma yenə insan bilirsiniz necədir, biraz insan e, deyək ki, bir bataqlıq içində olanda bir problemlər çəksin o, bir al nə olar? Heç biz bir yenə şey bu hird arzumu yerinə yetirə də. Amma eləcə arzular yerinə başlamağa başlayır, bir-ikisi ələfsuz da bir şans adamın özünə gəldiyini görəndə bir-iki dəyişiklik başa düşülür. O, o haçan ayağa bir dəfə balaca bir arzum yerinə yetirəndə nə olardı dediyimiz sözü məduruq, yaddan çıxır. Aha, bir neçə arzu dalğala gəlir. A Va indi başlaysınızsa xırdalıqları burdolama. A, bu xırdada bir şey də gözəb görürəm. Bu niyə düzəlmədi? Bu da olsun. O niyə düzəlmədi? O da olsun deyirsizsə, burada da sizi sevindirə bilərəm. Çünki xırdaxruş problemlər özləri dəzələcəklər. Özləri əriyib, axıb, yuyub, təmizlənib çıxıb keçmiş olacaq. Yəni heç bir problem qoymayacaqlar sizə. Ha, deyə bilərsiniz ki, ay biz də 100% toxuqaq də olacaq. Ən azından avqust ayında sonuna, ikinci yarısında bir çox şeylər əliniz çatacaq. Amma o, əliniz çatan şeylər ömrünüzdə afandacan qalacaq? Qalmayacaq. Siz onu dəyərləndirib, bəli, tuta biləcəksiniz. Davam elətdirə biləcəksiniz. O, qədərə və sizə bağlı bir şeydir. Ən azından avqust ayında gözəl bir şans gözləyir sizi. Dadını çıxarın, keyfinə elyin. Bu günlük bu qədər. Məncə başqa e, mən sizə nə deyə bilərəm? Burda çıxan gözəlliklər hamısı nəsibiniz qızbətiniz olsun. Və bu arada kanalıma abunə olmağı unutmadınızsa, unutdunuzsa, lütfən həmen indi mən sözümü bitirmədən əlinizi, barmağınızı uzadıb da abunə düyməsini basın. Təşəkkür eləyirəm abunə yenə basanlar üçün. Basmayanlar da hmm, fikirləşin bir neçə saniyə içində. Əminəm ki, gəlib abunə olacaqsınız. Çünki mən sizin suallarınızı havaya cavablandıracam. Belə şansı qaçırmaq nəyə lazımdır? Bu da bir şans. Bu günlük bu qədər. Sağ olun, sağ olun. Sağ qalın. Allah ha əmanət olsun.